Salam BBC News Azərbaycanca izləyiciləri. Bugündən etibarən hər həftə sonu mən Aygül Mehman ölkədə və dünyada baş verən hadisələrin qısa xülasəsini sizlərə çatdırmağa çalışacağam. Bugün Bakıda 8 Mart zorakılığa qarşı get yürüyüşü baş tutub. Təşkilatçısı və iştirakçısı ictimai-siyasi fəal qadınlar olan yürüyüşə polis müdaxiləsi də olub. Müdaxilə zamanı qadınlar polisə, biz gəzməyə çıxmışıq, bugün bayramımızdır desə də, polis onlara bugün Bakıda gəzmək olmaz deyib. Hadisə yerində olan əməkdaşımız Günel Səfərova deyir ki, polis və hadisə yerində olan öyrədildiyi ehtimal olunan qadınlar ona işini görməkdə bir qədər mani olublar. Yürüş zamanı saxlananların olduğu da deyilir. Rusiyanın Turstat agentliyi isə Bakının məhz 8 mart günündə gəzmək üçün ən uyğun şəhərlər siyahısına daxil edib. Siyahıda Sankt-Peterburq, Paris, Berlin, Tallin, Cənubi Qafqazın daha bir şəhəri Yerevanda var. Ötən həftə həbsdən azad olunmuş Mehman Hüseynov bu həftə keçirdiyi mətbuat konfransında özü haqqında yayılan mübahisəli məsələlərə aydınlıq gətirib. Mehman Hüseynov deyib ki, İlham Əliyevə onun adından göndərilmiş məktubu özü yazmasa da imzalayıb. O deyib ki, məktuba imza atmaqda bircə şərti olub. O da orada həqiqətlərin əks olunması şərti. Bakıda 3 manata ala biləcəyiniz hot dogu burada sizə 12 manata təklif edirlər. 30 qəpiyə yarım litrlik suyu isə burada siz 4 manata əldə edə bilərsiniz. Bəs bura haradır? Səhmləri dövlətə məxsus olan Qış-Yay Turizm Mərkəzi Şahdağda qiymətlərin niyə bu qədər fantastik olduğunu bilmək istəyirsinizsə, BBC News Azərbaycan canlı səhifəsinə daxil olaraq mövzu ilə bağlı yazdığımız məqaləmizi oxuya bilərsiniz. Ötən həftə Azərbaycan Prezidenti İlham Əliyev Azərbaycanın məhkəmə hüquq sistemində islahatlara ciddi ehtiyac olduğunu deyib. Bəs hansı islahatlara? Elə bu sualla da üz tutduq məhkəmə hüquq sistemində çalışan məmurlara. Ali məhkəmənin hakimlərindən biri bizə konkret islahat misalı deyə bilməyəcəyini söylədi. Bu məmurun kim olduğunu və ümumiyyətlə mövzu ilə bağlı ətraflı məlumat almaq istəyirsinizsə, BBC News Azərbaycan canlı səhifəsinə daxil olub məqaləmizi oxuya bilərsiniz. Novruz gəlir, yaz gəlir, bir əlində saz gəlir. Azərbaycana bahar gəlir. Azərbaycanlılar baharı elə Novruz bayramı ilə birlikdə qarşılayırlar. Novruz ərəfəsindəki 4 çərşənbə Azərbaycan xalqı üçün çox önəmlidir. Bu həftədə biz o çərşənbəsini yola saldıq. Ölkədə müzakirə olunan mövzulardan biri də elə ölkə başçısının, Azərbaycanın birinci ailəsinin o çərşənbəsini Tonqal ətrafında bayram etməsi oldu. Çərşənbələriniz mübarək. Bu həftə ölkədə müzakirə olunan mövzulardan biri də Ağdamdan olan məcburi köçkünlərə pulsuz ev veriləcəyi xəbəri oldu. Necə? Hökumət Ağdama qayıtmaq istəyən, Ağdamdan olan, Azərbaycanın müxtəlif bölgələrində yaşayan məcburi köçkünlərə Ağdamın işğal olunmayan ərazilərinə qayıdacaqları təqdirdə pulsuz ev tikib verəcək. Artıq bir Ağdamlı məcburi köçkün bu barədə maraqlı olduğunu hökumətə bildirib. Ermənistanda qalmaqal baş verib. Erməni musiqiçisi Ruben Haqverdiyan deyib ki, Qarabağlı ermənilər öz mədəniyyətlərini, namazlarını və muğamlarını da götürüb Ermənistanı tərk etsinlər. O bu fikrini Qarabağlı ermənilərin Azərbaycanlı xüsusiyyətlərə malik olduqları ilə əsaslandırıb. Ruben Haqverdiyan onu da deyib ki, bu ermənilərin Azərbaycanlı xüsusiyyətindən qurtulmaları üçün onlara hələ daha 50 il vaxt lazımdır. Onun bu fikirləri erməni ictimaiyyətinin hiddətinə səbəb olub. Dünyanın ən varlı qadını bilirsiniz kimdir? Forbes jurnalının bu il üçün açıqladığı dünyanın ən zənginləri siyahısında qadınlara Betancourt Meyers başçılıq edir. Bu qadının varidatı iki əlin barmaqları ilə sayılacaq deyil. 49 milyarddan çox sərvətə malikdir bu qadın. Təsəvvür edirsiniz. 49 milyarddan çox. Maraqlı hissdir. Görsən necə olur? Bu həftə, martın 8-i, dünyada Beynəlxalq Qadınlar Günü qeyd olunur. Qadınların bəzisi bu günü hədiyə gözləyir, güzəşt gözləyir. Bəziləri isə bu günü elə məhz bərabərlik günü kimi qeyd etməyin tərəfdarıdır.
Dünən sosial şəbəkələrdə gəzişirdim, iki misradan ibarət bir beytə rastladım. Hər kəs özlüyündə nəsnədir. Qadın nə alət, nə də vasitədir. Alət və vasitə olmadığımız, gözəl, güclü və əzimli olduğumuz hər günümüz mübarək, əziz xanımlar. Bu həftəlik bu qədər. Gələn həftə növbəti buraxılışımızda görüşmək ümidi ilə. Hələlik!